Zob, yəni qalxana bənzər vəzi xəstəliklərindən əziyyət çəkənlər. Oktyabrın 25-də yaşamaq gözəldir də bunu müzakirə edəcəyik. Yuni Klinikanın mütəxəssisləri studiyamızda olacaqlar. Bu dəfəki Yaşamaq Gözəldir verilişinin qonağı mən həkim endokrinoloq Lalə Şəmxalovadır. Mən bugün sizlərə qalxanvari vəz xəstəlikləri və onun orqanizmdə yaratdığı fəsadlar haqqında məlumat verəcəm. Çox düyünlü zob xərçəng xəstəliyinə çevrilə bilərmi? Qalxana bənzər vəzin düyünlərinin müayinə metodları və incə iynə aspirasyon biopsiya haqqında məlumat verəcəm. Qalxana bənzər vəzinin problemləri əməliyyatdan sonra yenə yaranarmı? Bu dəfə sizlərə qalxanvari vəzin müalicəsində istifadə olunan yeni metodlar barəsində məlumat verəcəm.